Can parasını soyuq torpağa ziynət edən, ananın ürək dağlayan yanıqlı fəryadını bilib, zəfər yallısı mı gedək? Yox, yox, bu insafdan deyil. Şəhid deyib keçmə. Hər şəhidin ardından bir qadın ağı deyərək. O qadın anadır, bacıdır, can yoldaşıdır. Amen. Keçmirdi heç nə. Və hardan xəbər gəlirdisə, hamı noyabrın 6-sını deyirdi. İyi oldu ki, noyabrın 18-nə qədər mən axtardım hər yeri. 18-ci günü xəbər gəldi ki, Füzulidə diaqnostika mərkəzində yaralılar gətiriblər. Məsələn, qaynıma dedim ki, mənə apar ginan ora. Bəhanə gətirdi, dedi ki, ay xəstələnmişəm, təzibim qalxıb, sən deyim, axşamdan bunlara deyiblərmiş. Bunlar bilirlərmiş, ona görə də mənə aparmaq istəməyiblər. Amma mən getdim, tək getdim. Bacım da məndən gedirdi, qoymadım maşından saldım ki, qızlar və uşaqdılar da, onların yanında qaldım. Mən özüm tək gedəcəm. Mən gedindən sonra hədəzə bir yarım saat sonra gördüm kəndimizin bələdiyyəsidir, nə bilim. Və orada tanınmış adamlardır, hamısı orada bir şoka düşürdü. Bunlar burada nə gəzirlər? Dedim, nə gəzirsiniz burada? Dedilər ki, görəkdə nə olacaq? Yenə heç nə anlamıram, özümə yaxın bıraxmıram, heç nə yaxın bıraxmıram. Ürəyim əsir düzdür, amma ki, özüm qəbul edə bilmirəm də, yaxına bıraxmıram. Nəysə apardılar məni içərdə baxmağa. Getdim kompüterdə göstərdilər şəhidlərin şəklini. Sonra morqa apardılar, dedim, bəs niyə bura? Dedilər ki, yaralılar var. Dedilər ki, yox, bura bax. Mən baxdım, şəhidlərə baxdım, haradasa bir 10 şəhid vardı. Tanınmaz halda olanlar da vardı, belə də. Baxdım, dedim ki, yoxdur burada. 5-6-sına baxmışdım. O da həkim xanım vardı, dedi ki, bəs hansı hissiyatım var ürəyimdə? Dedim, heç bir hissim yoxdur. Nə yaxşı, nə pisdə, yəni heç bir hissiyatım yoxdur. Dedi, sən şu anda da yoxdur, çıx. Onlar o qədər görüblərsə, üzrə bilib çıxdım. Sonra dedilər ki, çıxın, gedin evə. Gəldim, gəldik evə. Evə gələndən bir, haradasa bir saat sonra yenə də bələdiyyəmiz yaxınlaşdı, dedi ki, evdədir. Hamı həyat doludur, kişilərlə ev doludur, qadınlarla, yəni barmaq basmağa evdə yer yoxdur. Dedi ki, bəs hazırlaş, şəhid gətirmə. Dedim, mənim balam yoxdur. Sən deyə mən gələndən sonra 71 nəfər gətiriblər. Onlar barmaq izi ilə, atasının barmaq izini götürmüşdülər. Onunla bilirlər ki, hə, budur. Gətiriblər, beyləqana gətiriblər.
yazmışdı. O cür beylə qan deymiş. Dedim, mənim uşağım orada yox. Yerim həmin baxım. Bak gözündə kədər ana. Ən köşbəxt günü var gözündə bir kədər ana. Alan vurdu ayvalardan. Qələbəni biz bizim qəhrəman hərbçilərimizə borcluyuz. Şəhidlərimizə borcluyuz.